Əgər paxlava bişirərkən dibi yapışıb, üst qabığı qopursa, videonu diqqətlə sona qədər izləyib yaddaşa verməyi unutma. Yoğurma qabına süd, 1 çimdik duz, 1 xörək qaşığı şəkər tozu, 2 ədəd yumurtanın, 1 ədəd yumurtanın sarısı bütöv, 1 ədəd yumurtanın isə ağın yalnız əlavə edirik. Maya, yağ, un. Bunları yaxşıca yoğurub xəmir halına gətiririk və xəmirimizi mayalanmağa gözlədirik. Mayalandıqdan sonra paxlava xəmirini 2 dəfə qatmaq lazımdır. Daha sonra isə kündələr halına gətiririk. 2 ədəd böyük kündə, birin altı, bir üzəri üçün. Qabın dibini bərk yağla yağladım. Daha sonra isə yaydığım kündəni üzərinə əlavə edib, üzerini isə yağladım. Gördüyünüz kimi ilk qata içlik vurmadım. İlk qata içlik vurmama səbəbi dibinin yapışmamasıdır. Növbəti qatları ara-ara içliyi yağlayıb içliyin vururam. Üst qatı da eyni alt qat kimi bir alt qat aşağı qata içlik vurmuram. Bunu soyuducuya göndərirəm ki, daha yaxşı kəsmək üçün. Bu arada şərbət düzəldirəm. 2 stəkan şəkər tozuna 1 stəkandan bir çox su əlavə edib ocağın ən xırda gözündə yavaş-yavaş paxlavamızı paxlava formasında burada kəsirəm. 2 barmaq qalınlığında ölçünü belə tuturam. Xətkeşiniz varsa xətkeşdən də istifadə edə bilərsiniz. Və üzərinə 1 ədəd yumurtanın sarısı. Məndə süd qalmadığı üçün süd əlavə etmədim. 1 çay qaşığı süd əlavə edin. 1 çay qaşığı yağ və 1 damcı rəng əlavə edirik. Qeyd edim ki, mənim sobam güllədir. İstənilən şirniyyat olsun, çörək olsun, nə olur olsun güllətmə var. Sobaya verib 15 dəqiqə gözlədikdən sonra aralarını kəsib yenidən yağlayıram. Paxlavamızı yenidən sobaya göndərirəm. Şərbətə biraz limon sıxıram. Paxlavanın üzü tam qızarana yaxın çıxardım. Qoz və fındıqları üzərinə yumurta ağı vasitəsilə yapışdırıram. Sobaya verib 2-3 dəqiqə gözlədikdən sonra sobadan çıxardım. İlk istiliyi təxminən 5-6 dəqiqə gözlədikdən sonra soyuq şərbəti əlavə edim. Bu da bizim çox ləzzətli paxlavamız hazırdır. Siz də bu cür hazırlayıb nuş edə bilərsiniz. İzlədiyiniz üçün təşəkkür edirəm. Dadlı və ləzzətli reseptlər üçün izləmədə qalın. Hələlik.